Sizə söz deyim, bu qaydanı üzr istəyirəm, kiçik qardaşınız kimi deyirəm. Bunu yadda saxlayın. Əmin olun ki, bir nəfər sizə ya kiməsə zülm elədisə, buna yəqin bilin ki, bunun zərbəsini alacaq. Buna zərrə qədər şübhəniz olmasın. Yəni bu dəyişilməz qaydadır. Sən bağışlasan bəlkə qabağını ala bilərsən. Kimsə kimisə bağışlasa, dua eləsə, hətta yenə deyirlər ki, Haqqünnasın zərbəsi dəyəcək dünyadaykən. Yenə də bir şey olacaq mütləq. Bunu yadda saxlayın ki, zülm cavabsız qalmayacaq. Zülm cavabsız qalmayacaq. Siz yaşayırsınız öz həyatınızda, tutaq ki, öz işinizdəsiniz, öz gücünüzdəsiniz. Biri də qıraqdan qonşudur, dostdur, kimdir, paxıllıq eləyir sizə. Hə? Paxıllıq eləyir. Ürəyində eləyir paxıllıq. Sizə pislik də eləmir. Ürəyində sizə paxıllıq eləyir. İnanın ki, o paxıllığın da zərbəsini alacaq. Alacaq, mütləq alacaq. Biri sizə paxıllıq eləmir. Sadəcə qədrinizi bilmir. Dəyər vermir sizə. Sən orada narahat olma, qədrimi bilmirlərsə. Əksinə sevin ki, qədrimi bilmirlər. Onda Allah daha çox qədrimi biləcək.